Prezident İlham Əliyev Amerika Birləşmiş Ştatlarının Etnik Anlaşma Fondunun prezidenti və təsisçisi Mark Schneider'ı video formatda qəbul edib. Mark Schneider ölkəmizdə digər dini və etnik icmaların nümayəndələri ilə yanaşı Yahudi icmasına yaradılan şəraitə görə dövlət başçısına minnətdarlığını bildirib. Müslüman ölkələri arasında ən böyük Yahudi icmasının Azərbaycanda yaşadığını vurğulayan Mark Schneider, Prezident İlham Əliyevin digər icmalarla yanaşı Yahudilərə göstərdiyi diqqət və qayğını yüksək qiymətləndirib. Dövlət başçısı Yahudilərin ölkəmizin dəyərli vətəndaşları olduqlarını qeyd etdi. Digər dini və etnik icmaların nümayəndələri kimi onların da Azərbaycanda əsrlər boyu mehribanlıq, qardaşlıq və dostluq şəraitində yaşadıqlarını bildirib. Söhbət zamanı mədəniyyətlər arası dialoq sayəsində Azərbaycanla Amerika Birləşmiş Ştatlarının əlaqələrinin perspektivləri ətrafında fikir mübadiləsi aparılıb.